Donetsk vilayətinin Taresk şəhər dairəsinin New York qəsəbəsində Ukrayna ordusunun müdafiə xətləri yarılıb. Bu barədə Rusiya kütləvi informasiya vasitələri məlumat verib. Qeyd edilir ki, Rusiya ordusu 2 Ukrayna batalyonunu mühasirəyə alıb. Onların mövqeləri artilleriya, zirehli texnika, pilotsuz uçuş aparatları və təyyarələrlə hücuma məruz qalıb. Artıq qəsəbənin mərkəzi hissəsində döyüşlər gedir. Əməliyyatlar nəticəsində Rusiya ordusu qəsəbənin 1,2 kilometr dərinliyinə qədər nüfuz edib. Məlumatda həmçinin bildirilir ki, zərbə və hücumlar nəticəsində Ukrayna ordusu canlı qüvvə və texnika baxımından ciddi itkilər verir.